Sound Pro Media Group təqdim edir. Bir bak başının üstündə, bak bu başın deyil. Bak, sağ başının üstündə belə edin. Yanılır, belə yanılır. Nə vaxt gəldiniz? Nə vaxt qayıtdın abi şey? Ava, bak, haradın? Balığı gedəndə yaxşısın, amma bura gələndə nədir pisdir? Bura gələndə pisdir? Uşaqlar, salam. Necə oldu? Salam, nə vəkim, salam. Para belə gəyirsiniz? Bizi bir qibəndə çağırırlar. Təşəkkürlərimiz var, ha? Sağ olun, çox sağ olun. Bir şey ifadə edə bilərsiniz? Əlbəttə edə bilərik. Bəli, Sanpro Media təqdim edir. Direktor xalq artisti Eyüb Yaqubov. Bədii rəhbər. Bədii rəhbər kimdir? Bu adlı sayı. Big Band artıq yarandı. Bu hələ harasıdır gördüyünüz? Bu hələ heyətin yarısıdır. Nələr baş verəcək? Nələr olacaq? Bizi Sanpro Media Instagram səhifəsində izləyin və məlumatlı olun. Eyüb Fuad. Bir yerdədirsə, hər şey super olacaq. Get these.